İndi sizə təqdim edəcəyimiz mahnını öz repertuarına əlavə etməyə çox az sayda müğənni tapa bilərik. Söhbət İndi günah nə səndədir, nə məndə mahnısından gedir. Musiqisi Oktay Rəcəbova, sözləri isə Həmid Abbas'a aid olan bu nəğməni biz Mirzə Babayevin ifasını dinləmişik, sevmişik. Mirzə Babayev vaxtilə Sovet dövründə ona müəyyən maneələr yaradılırdı. Yəni ondan tələb edirdilər ki, biraz statik dur, tərpənmə. O isə necə deyirlər, əhval-ruhi adamı idi. O artistizmi ilə seçilirdi, o zarafatları ilə, yumoru ilə və aktyorluq qabiliyyəti ilə seçilərdi, fərqlənərdi. Ona görə də Mirzə Babayev şanson üslubuna aid olan estrada mahnılarını özünəməxsus formada ifa edərdi. Və ümumiyyətlə Azərbaycan estradasının pionerlərindən biri idi. Tofiq Quliyev, Emin Sabitoğlu məxsus olaraq onun üçün şanson üslubuna aid olan mahnılar yazardı. Tutaq ki, Oktay Rəcəbov, Vasif Adıgözəlov kimi bəstəkarlarımız bu üslubda onun üçün mahnılar yazmasalar da, Mirzə Babayev onu elə ifa edirdi ki, o estrada şanson nəğmələrinə çevrilərdi. O ki, qaldı bu nəğməyə, gəlin birlikdə Mirzə Babayevin ifasında yada salaq. Sevişəndə iki idik, əsab büllür tək idik. Üzül qarın kökü idik, indi günah nə səndə nəmə. Güneylərdə bələnərdik, güzeylərdə ənənərdik. Məhəbbətlə dinlənərdik, indi günah nə səndədir nəmə. İndi günahla səndədir nə məndə. Hər ikimiz bilə-bilə nədən belə qalxdıq zilə. Göz yaşımız dönüb selə, indi günah nə səndədir, nə məndə. Güneylərdə bələnərdik, güzeylərdə ələnərdik. Məhəbbətlə dillənərdik, indi günah nə səndədir, nə məndə. İndi günah nə səndədir, nə məndə. Sudan duru, hərəmiz bir evin nuru. Həm yaşanıb, həm də quru. İndi günah nə səndədir, nə məndə. Güneylərdə bələnərdik, güzeylərdə ələnərdik. Məhəbbətlə dillənərdik, indi günah nə səndədir, nə məndə. İndi günah nə səndədir, nə məndə. Nələrdə bələnərdik, güzeylərdə ələnərdik. Məhəbbətlə dillənərdik. İndi günah nə səndədir, nə məndə. İndi günah nə səndədir, nə məndə. İndi günah nə səndədir, nə məndə.